Onun 65 yaşı var. Buna baxmayaraq çox aktiv həyat tərzi sürür. Əslən Maltadan ama olan, hazırda isə Avstraliyada yaşayan Frank Francis dünya səyahətinə çıxıb və ötən gün Gəncəyə gəlib özü də velosipedlə. Əməkdaşlarımız əcnəbi səyyahla onun qaldığı hostelda görüşüblər. O Gəncəyə Gürcüstandan gəlib. Bundan əvvəl isə Avropanın bir çox ölkələrini gəzib. Ötən axşam qədim Nizami yurdunda gəzərək şəhərlə tanış olub. 2001-ci ildə Maltadan Avstraliyaya köçən Frank Francis elə həmin ildən də dünyanın bir çox ölkələrinə səyahət etməyə başlayıb. Mən çox aktiv insanam. Xüsusilə velosiped idmanında. Bununla yanaşı idman kimi piyada gəzirəm, bağda işləyirəm. Mənim bir nümrəli idmanımsa delta plandır. Təpədən aşağı doğru qaçırsınız və uçmağa başlayırsınız. Mən hələ də bu idman növü ilə məşğulam. 65 yaşım var, özümü yaxşı hiss edirəm. Yaşımla əlaqədar dizlərimdə və çiyinlərimdə ağrılar olsa da, mən hələ də bu idman sayəsində aktivəm. Həm də dizlərim və çiyinlərim də əvvəlki kimi ağrımır. İtaliya, Sloveniya, Montenegro, Makedoniya, Yunanistan kimi ölkələri gəzən və oralarda da çoxlu maraqlı yerləri, müxtəlif xalqları görən Frank Francis'in ən çox sevdiyi, xoşuna gəldiyi ölkələr isə Türkiyə, Gürcüstan və Azərbaycandır. Bütün ölkələr maraqlı və əyləncəli idi. Bu regionda ən mehriban xalqlar türklər, gürcülər və azərbaycanlılardır. Ancaq zirvədə azərbaycanlılar dayanır. Bu həqiqətən belədir. Azərbaycanlılar həqiqətən mehriban insanlardır. Mən bu ölkəni sevirəm. Azərbaycanda keçirdiyim 3 gün maraqlı idi. Burada gördüklərim məni heyrətləndirdi. Bura mənə evimi xatırladır. Gəzdiyim hər bir yeri sevirəm. Bizimlə söhbətdən sonra 65 yaşlı Frank Francis növbəti səfərinə yollandı. Bir neçə gün Bakıda qaldıqdan sonra səyyah İrana, daha sonra isə Birləşmiş Ərəb Əmirliklərinə gedəcək. Günlər Fazil qızı Elnur Vahidoğlu, Rüfət Allahverdiyev, Gəncə.